Hər kəsə salam, TV Show Magazin kanalımıza xoş gəldiniz. Müğənni Şəbnəm Tovuzlu Gürcüstanda qonaq olarkən gürcü xəngəli yediyi görüntülər sosial şəbəkədə paylaşılıb. Onun gürcü xəngəlini ləzzətlə yeməsi hər kəsin diqqətini cəlb edib. Həmin anları sosial şəbəkədə paylaşılan Şəbnəm Tovuzlunun həmin videosuna çoxlu sayda rəy yazılıb. Həmin görüntüləri sizlərə təqdim edirik. Siz də fikirlərinizi bizimlə bölüşməyi, videomuzu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın.